Salam müəllimlər, salam hörmətli izləyicilər. Yenidən bir maraqlı üçbucaq məsələsi var. Onu həll verməyə çalışacağam. Baxın, göründüyü kimi ABC üçbucağı verilib. B bucağı 45 dərəcə, D bucağı 60 dərəcə. Həmçinin BDX, DC 2x-dir. Bizdən alfa bucağını istəyir. Adətən biz belə məsələlərdə ümumiyyətlə məsələ həll etmək üçün həmişə 90, 60, 30 dərəcə bucaqlar qururuq ki, yəni məsələni həll etmək daha da asan olsun. O görək biz burada bir nəsə tutaq ki, burada mühündürü çəksəm, nəsə nail ola bilməzəm də. Biz əlavə qurma məsələsindən istifadə etməliyik. Məsəl üçün, baxın mənlər, tutaq ki, D-nin uzantısını çəkirəm mən. D-nin uzantısını çəkdim və tutaq ki, bu C-nin də, tutaq ki, D-nin uzantısı ilə, yəni belində AD-nin uzantısı ilə C-nin uzantısını bir-birini elə kəsdirməliyəm ki, 90 dərəcə bucaq əmələ gətirsin. Tutaq ki, fərz edək ki, gəldilər, burada tutaq ki, burada kəsişlər və 90 dərəcə bucaq əmələ gətirirlər. Tutaq ki, aşağıda da ola bilər, yəni mənası yerində heç bir şey dəyişmir. Baxın mənlər, 90 dərəcə bucaq əməliyyatı, tutaq ki, bura olsun K. Bu 60-dir, qarşılıqlı bucaqla bərabərdir. Burada olacaq 60 dərəcə. Bu 90-sa məcbur bir oldu 30 dərəcə. Düz bucaqlı bucaqda 30 dərəcə bucaq qarşısında katet, yəni bura hipotenuzun, yəni 2x-in yarısına bərabərdir. Deməli, burada nə aldıq? X aldıq. Yəni, bunlar bir-birinə bərabər imiş. İndi isə biz B ilə K-nı birləşdirə bilərik. B ilə K-nı birləşdirir. Baxın mənlər, 60-45 nə qədər? 105. Demək, bu bucağın payı nə qədər düşür? 180 olmaq üçün 75 dərəcə. Həmçinin, baxın mənlər, 60-60 bu bucağın payına düşəcək, 120 dərəcə düşəcək. Təpə bucağı 120 dərəcədir və yan bucağın payına düşər. Bərabər yanlı üçbucaq olduğu üçün 180-dən 120 çıxıram, qarı 60 bölürəm 2, 30-30. Bu bucağın payına düşdü 30 dərəcə. Həmçinin bu bucağın payına düşdü 30 dərəcə düşdü. İndi baxın mənlər. Bu nə qədər bucaq? Bu 75 dərəcədir. Həmçinin bu da 75 dərəcədir. ABK üçbucağında. Bu 75-in qarşısı bərabərli üçbucaqdır. Eyni bucaq qarşısında yeni tərəf durur. 75-in qarşısı nədir tutaq ki? Bura qoyuram tutaq ki, bir 2 xətt qoyuram. Həmçinin bu 75-in də qabağı qarşısı 2 xətt olacaq. Yəni nə aldıq biz? BK bərabərdir AK-ya. Biraz şəkildə görsənməyə bilər, amma məsələn həllinlər elə çıxır da. BK bərabər AK-ymış. İndi başqa nə görürəm mənimlə burada, baxın. Bu bucaq 30 dərəcə, bu bucaq 30 dərəcə. Yenidən bərabərli üçbucaq görürəm mən. Bu 30-un qarşısında nədir? BK-dır. Yəni, bu 30-un qarşısında hansı tərəfdir? KC. Bu da bir-birinə bərabərdir. Demək, burada mən bir 2 xətt qoya bilərəm. Düzdür. Demək, mənimlə baxın, bu tərəflə, həmçinin bu tərəfdə 2 xətt qoymuşuq axı. Bunlar da bir-birinə bərabər oldu. Məsələ həll olundu. Təpə bucağı 90 dərəcə olan bərabərli üçbucaq alındı. Baxın, bu belə. Təpə bucağı 90-dır, bərabərli üçbucaqdır. Bu bucağın payına düşər. 180-dən 90 çıxaram, qalır 90 bölürəm 2, alaram 45 dərəcə.